İsmail Şıxlı 1919-cu il martın 22-sində Qazağın 2-ci Şıxlı kəndində müəllim ailəsində anadan olmuşdur. 1928-ci ildə Qazax rayonunun Kösalar kənd orta məktəbinə daxil olmuşdur. Orta məktəbi bitirdikdən sonra 1934-1936-cı illərdə Qazax pedaqoji texnikumunda oxumuşdur. Texnikumda təhsil alarkən 1935-ci ildə Lenin komsomolu sıralarına daxil olmuşdur. Qazax pedaqoji texnikumunu bitirdikdən sonra 1936-1937-ci illərdə Kösalar kənd orta məktəbində müəllimlik etmişdir. Daha sonra 1937-ci ildə Lenin adına Azərbaycan Dövlət Pedaqoji İnstitutunun Dil və Ədəbiyyat Fakültəsində oxumuş və 1941-ci ildə ali təhsilini bitirmişdir. İkinci Dünya Müharibəsi dövründə Sovet ordusu sıralarında ön cəbhələrdə olmuşdur. Tərxis edildikdən sonra 6 ay Kösalar kənd məktəbində tədris hissə müdiri işləmişdir. Azərbaycan Pedaqoji İnstitutunun Filologiya Fakültəsində aspirant, müəllim, baş müəllim olmuş, Xarici Ölkələr Ədəbiyyatı Kafedrasının müdiri, bir müddət Azərbaycan Yazıçılar İttifaqının katibi kimi çalışmışdır. Azərbaycan jurnalında baş redaktor, Azərbaycan Yazıçılar İttifaqının birinci katibi, Sesleri Yazıçılar İttifaqının katibi olmuşdur. 1986-cı ildə Azərbaycan Yazıçılar İttifaqının sədri seçilmişdir. İlk mətbuat əsəri Quşlar şeiri 1938-ci ildə Ədəbiyyat qəzetində dərc olunmuşdur. Ədəbi yaradıcılığa 1947-ci ildə İnqilab və Mədəniyyət jurnalında çap etdirdiyi Həkimin nağlı hekayəsi ilə başlamışdır. İsmail Şıxlı ictimai işlərdə də fəal çalışmışdır. Bakı Zəhmətkeş Deputatları Sovetinin deputatı, Azərbaycan Respublikası Ali Sovetinin deputatı olmuşdur. Xidmətlərinə görə Qızıl Ulduz, Şərəf Nişanı, Qırmızı Əmək Bayrağı, 2-ci dərəcəli Böyük Vətən Müharibəsi, ordenləri və medalları ilə təltif edilmişdir. Azərbaycan SSR Ali Sovetinin fəxri fərmanını və Azərbaycan Respublikasının şöhrət ordenini almışdır. İsmail Şıxlı 1995-ci il iyulun 26-sında Bakıda vəfat etmiş, fəxri xiyabanda dəfn olunmuşdur.